Bu ilin birinci yarısında Azərbaycanda daşınmaz dövlət əmlakının icarəsindən büdcəyə 17,8 milyon manat vəsait ödənilib. Əmlak məsələləri dövlət xidmətindən bildirilib ki, bu ötən ilin eyni dövrü ilə müqayisədə 11,25% çoxdur. Yanvar-iyun aylarında qeyri-yaşayış sahəsinə dair 308 yeni icarə müqaviləsi bağlanılıb. Qeyri-yaşayış sahələrinin icarəsindən dövlət büdcəsinə 3,3 milyon manat vəsaitin ödənilməsi təmin olunub. Cari ilin yanvar-iyun aylarında 1518 torpaq sahəsinə dair yeni icarə müqaviləsi bağlanılıb. Hesabat dövründə torpaq sahələrinin icarəsindən dövlət büdcəsinə 14,5 milyon manat məbləğində vəsait ödənilib. Ümumilikdə qeyri-yaşayış və torpaq sahələrinin icarəyə verilməsi ilə bağlı 2024-cü ilin birinci yarımilliyi ərzində 1826 yeni icarə müqaviləsi bağlanılıb. Ötən ilin eyni dövrü ilə müqayisədə bağlanan icarə müqavilələrinin sayı 4,9% artıb.